O qədər onlar üçün təhlükə yaranıb ki, artıq BTR-lərin ətrafların bu beryoz ağaçları ilə, şam ağaçları ilə artıq bağlayırlar ki, o yandırıcı yəni güllələr onlara dəyməsin filan. Bu döyüş taktikası Türk-Kazak baskı taktikasıdır. Kanal 13-ün efirində yayımlanan Rüfət Muradlı ilə açıq söz verilişində canlı bağlantı vasitəsilə qonaq olan ictimai xadim, hazırda Ukraynanın Zabitlər Birliyinin rəhbərliyində təmsil olunan soydaşımız Elxan Nuriyev bu açıqlamanı ilk dəfə Kanal 13-ün efirində etdiyini bildirib. Stat: 5 nəfər, 7 nəfər meşədən çıxır, kolon gedərkən bir nəfər öndə gedən BTR-i sıradan çıxarır. Artıq onlar, yəni ruslar, BTR-in ətraflarını şam ağacları ilə bağlayırlar ki, yandırıcı maddələr, güllələr onlara dəyməsin. Kiyev ətrafında elə bir kənd yoxdur ki, o kənddə 4-5 qənimət tankı olmasın. Rus ordusu belə acınacaqlı vəziyyətdədir, yəni irəliyə bilir. Və bunun qısasını almaq üçün humanitar qəza törədirlər. Rusiya tərəfi bizi və Avropanın nüvə ilə qorxudur. Zaporojye elektrik stansiyasının reaktorları hələ də düşməndədir. Orada aktiv hərbi əməliyyatlar keçirmək çox çətin məsələdir. İstənilən yanğın, istənilən partlayış reaktorların nüvə tozunun havaya sıçraması olar və bu fəlakət 6-10 dəfə Çernobıldan güclü olacaqdır. Statın sonu. Partizanlarımız, mən bu ifadəni ilk dəfə deyəcəm, yəni eksklüziv sizə hörmət olaraq. Bu döyüş taktikası, taktikası necə deyilər, mənim beynimə gəlib. Bu Türk-Kazak baskı taktikasıdır. 5 nəfər, 7 nəfər meşədən çıxır, kolon gedəndə deməli bir nəfər öndə gedən BTR-in, yəni BTR-də bilirsiniz də, desantlar otururlar, qoruyurlar kolonları. O qədər onlar üçün təhlükə yaranıb ki, artıq BTR-lərin ətrafların bu beryoz ağaçları ilə, şam ağaçları ilə artıq bağlayırlar ki, o yandırıcı yəni güllələr onlara dəyməsin filan. Və sizi inandıram ki, Kiyev ətrafında elə bir kənd yoxdur, çox kənddə bir 4 dənə, 5 dənə qənimət tankı olmasın. Belə Rusiya ordusu çox bir acınacaqlı vəziyyətdədir. Yəni, irəliyə bilmir və bunun qisasını alaraq humanitar qəza törədir. Rusiya tərəf bizi və Avropanı, mən deyərdim, deməli, nüvə qəzası ilə qorxudur. Bildiyiniz kimi, Zaporojye Atom Elektrik Stansiyası deyirlər, yenə o qədər şəhərində. O hələ də onun reaktorları deməli, düşməndədir. Orada aktiv hərbi əməliyyatlar keçirmək çox çətin məsələdir. Yəni, istənilən bir yanğın, istənilən bir partlayış, yəni reaktorların nüvə tozunun, nüvə nukleidlərinin havaya sıçraması olar və bu katastrof 6-10 dəfə o reaktorların gücü Çernobildən güclüdür.